Sentyabrın 27-də başlayan İkinci Qarabağ müharibəsi 10 noyabr Rusiya, Azərbaycan və Ermənistan rəhbərlərinin qarşılıqlı razılaşdırılmış bəyanatları ilə hələ ki bitmiş sayılır. Razılaşmaya görə Türkiyə və Rusiya sülh məramları Qarabağda atəşkəsin pozulmasına nəzarət edəcək. Ən əsası isə Azərbaycanın ərazi bütövlüyü tam şəkildə bərpa edildi. Qarabağda qalan terrorçu hərbi birləşmələrə isə ərazini tərk etmək üçün vaxt verilib. 80-ci illərin sonu 90-cı illərin əvvəllərində Qarabağda Rus hərbçiləri ilə erməni hərbçilərinin törətdikləri faciələr isə travma kimi xalqın yaddaşında qalıb. Ümum olaraq demək olar ki, Rusiyanın sülh məramlarının Qarabağa gəlməsi vətəndaşların heç də ürəyincə deyil, desək yanılmarıq. Ona görə də istər sosial şəbəkələrdə, istərsə də ictimaiyyət arasında Türkiyə sülh məramlarının ölkəyə gəlməsi daha ədalətli sayılır. Bəzi politoloqlar isə Türkiyə-Azərbaycan arasında hərbi tərəfdaşlığı artırmalı olduğunu, üstəlik hərbi bazaların yaradılması üçün artıq vaxtın yetişdiyini bildirirlər. Rusiya mətbuatına nəzər salsaq görmək olar ki, Türkiyə ordu hissələrinin Azərbaycanda yerləşdirilməsi məsələsi onları dərindən narahat edir. Qərb mətbuatı isə 2-ci Qarabağ müharibəsinin nəticəsinin Türkiyənin bölgədəki uğuru kimi tirajlayırlar. Bəlkə də artıq bir neçə gündür ki, Rusiya Müdafiə Nazirliyinin nümayəndələri Ankarada səfərdə olması daha kobud desək, Türkiyə Müdafiə Nazirliyinin qapılarında qalması və Qarabağdakı Türkiyə hərbi birləşmələrinin yerləşdirilməsində müzakirə etməsi Qərb mətbuatının hadisələrin nəticəsində belə reaksiya verməsilə bağlıdır. Rusiyanın faktiki vəziyyətinə gəldikdə isə ölkə bir yandan koronavirus pandemiyası ilə, bir yandan sosial problemlərlə, qərbin tətbiq etdiyi sanksiyalarla başı dərddədir. Üstəlik, post-sovet ölkələrindəki hegemonluğunu itirən Kreml siyasi baxımdan da zəifləməkdədir. Moldova Sosialist Partiyasının lideri Rusiya pərəst Igor Dodonun məğlubu, Ermənistanda Soros dəstəkli Paşinyanın hakimiyyəti, Qırğızıstanda Rusiya meyilli hökumətinin devrilməsi, Ukraynada Zelenski hökumətinin Donbas və Kırım ilhaqına görə Putin hökumətinə qarşı aqressiyası, ABŞ-da anti-Rusiya mövqeli Joe Bidenin prezident seçilməsi, komandasında indidən Rusiya əleyhinə sərt baxışlarıyla fərqlənən şəxslərdən formalaşdırması, Kreml sərhədləri boyu və sərhədlərindən uzaq, qaynayan münaqişə ocaqlarında rahat gələcək vəd etmir. Bunu Putin Rusiyası da çox yaxşı anlayır. İndi o, ya Rusiyanın ənənəvi imperiyalıqdan və üsullardan istifadə etməyindən çıxış edərək həm Ermənistanı, həm də Azərbaycanı, dolayısıyla Türkiyəni əzməli və cəzalandırmalı, beləliklə də hər üçün də anti-Rusiya dalğasına təkan verməli ya da Qarabağ savaşında ədalətli mövqe tutmaqla ya gerçəkdən sülhməramlı missiya yerinə yetirməklə hər üç ölkəni, Ermənistanı, Azərbaycanı və Türkiyəni qazanmalıdır. Sonda qeyd edək ki, Türkiyə parlamenti və Rəcəb Tayyip Erdoğan Azərbaycana bir il müddətində hərbi qüvvələrin göndərilməsini təsdiqləyib. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar isə Rusiya ilə Qarabağdakı görüşmələrlə bağlı son fikirləri belə olub. Stat, Türkiyə-Rusiya heyətinin görüşləri keçirildi. Qarşılıqlı hazırlıqlar davam edir. Türkiyə olaraq bütün hüquqlara sahib çıxacaq. Heç bir hüququmuzun çeynənməsinə icazə verməyəcəyik. Statın sonu. Görüşlər isə hələ də davam etməkdədir.